يا أيها الذين آمنوا إذا نودي للصلاة من يوم الجمعة فاسعوا إلى ذكر الله وذروا البيع ذلكم خير لكم إن كنتم تعلمون فإذا قضيت الصلاة فانتشروا في الأرض وابتغوا من فضل الله. ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد محترم مسلمانlar, önce özümü sonra sizi Allah'tan Allah'a yaraşar şekilde korkmaya davet edirəm. Allah Teala Kur'an-ı Kerim'de buyurur: Ya eyyuhellezine amenu ittakullaha hakka tuqati. Ey iman getirenler, Allah'tan Allah'a yaraşar şekilde korkun. Ya eyyuhellezine amenu ittakullaha hakka tuqati. Ey iman getirenler, Allah'tan Allah'a yaraşar şekilde korkun. Bütün xeyrin başı möhtərəm qardaşlar, Allah'tan ona yaraşar şekilde korkmaqdır. Ve bunun en büyük delaleti, en büyük amili ve en büyük onu subuta getiren göstericisi ise Allah'ın emirlerine möhkəm yapışmaq, qadağanlarından ise çekinmektir. Ramazan ayının evvellerindeyik. Bu mübarek Ramazan ayının gelişi bir çox xeyr qapılarının açılmasının ve bir çox şer qapılarının ise bağlanmasının səbəblərindəndir. Möhtərəm qardaşlar, Ramazan ayının fəziləti, Ramazan ayının hökmü, ümumiyyətlə oruç tutmağın hökmü haqqında qısa da olsa bu xütbədə paylaşacaq. Ramazan ayının orucunu tutmaq möhtərəm qardaşlar, kitabla, sünnə ilə və ümmətin icması ilə vacibdir. Hər bir müsəlmana, hər bir həddi buluğa çatmış, ağıl yetkinliyinə çatmış müsəlmana, istər qadın olsun, istər kişi olsun, Ramazan ayının orucunu tutmaq vacibdir. Allah Teala Bakara surəsinin 183-cü ayəsində buyurur: Ya eyyuhallazina amanu, ya eyyuhallazina amanu kutiba aleykumus siyamu kema kutiba alellezina min qablikum laallakum tettequn. Ey iman getirenler, sizden öncekilere Ramazan ayının orucunu tutmak vacip olduğu kimi, sizden öncekilere oruç tutmak vacip olduğu kimi sizlere de vacip oldu. Orucu tutun, belki Allah'tan korkasınız. Möhterem kardeşler, bu ayenin ahırıncı cümlesi evvelki cümlesini açıklayır. Ramazan ayının orucunu tutmak möhterem kardeşler, esas məqsəd bunda Allah'tan korkuyu kazanmaqdır. Allah'tan korkuyu kazanmaqdır. İnsan tək ac durmağıyla, susuz durmağıyla kifayətlənməməlidir. Eyni zamanda bütün haram qapılarını bağlamanın lazımdır. Dilindən gələn müsibətləri tərk etmək lazımdır. Yalan danışmaq, qeybət etmək, nəmmamlıq etmək, iftira atmaq və həmçinin gözlə baxılan haramlardan, qulağını həmçinin haramlardan, əli və ayaqlarını bütün haram işlərdən çəkməlisən ki, bəlkə oruç tutmaq sənə fayda verir. Oruç tutmağın əsl mənası möhtərəm qardaşlar, tək aclıqdan və susuzluqdan ibarət deyil. Allahdan qorxuyu qazanmaq, Allahdan qorxuyu artırmaqdan ibarətdir. Hədisdə gəlmişdir, Muhammed sallallahu aleyhi ve sellem buyurur: Buniyəl İslamu alə xamsin. İslam 5 dirək üzərində qurulmuşdur. Onlardan biri də möhtərəm qardaşlar, Ramazan ayının orucunu tutmaq. Hədisi Buxari və Müslim rivayət etmişdir. İslam ümməti, bütün ümmət icma etmişdir ki, Ramazan ayının orucunu tutmaq vacibdir. Kim bunu inkar edərsə, o artıq İslam dinindən çıxmış olur. Tövbə olunur, əgər tövbə etməsə, mürtəd olaraq hökm verilir. Möhtərəm qardaşlar, Rasulullah sallallahu aleyhi ve sellem Məkkə dönəmindəykən 13 il ərzində oruc, 13 il ərzində tövhidə dəvət edərkən Ramazan ayının orucu hələ vacib olunmamışdır. Rasulullah sallallahu aleyhi ve sellem Məkkə dönəmində 13 il ərzində insanları La ilahe illallah Muhammed Rasulullah kəlməsinə dəvət etmişdir.
İnsanları bütlərə ibadət etməkdən, Allahdan qeyrisinə ibadətin hər hansı bir növünü sərf etməkdən çəkindirməklə məşğul idi. Ramazan ayının orucu Rasulullah sallallahu aleyhi ve sellem Mədinəyə hicrət etdikdən sonra hicrətin ikinci ili vacib olmuşdur. Və Rasulullah sallallahu aleyhi ve sellem həyatda ikən 9 il Ramazan ayının orucunu tutmuşdur. Möhtərəm qardaşlar, Ramazan ayı elə bir aydır ki, elə bir mübarək aydır ki, elm əhli deyir ki, Ramazan ayının əvvəli rəhmətdir, ortası məğfirətdir, axırı isə cəhənnəmdən itq olmaqdır, cəhənnəmdən azad olmaqdır. Möhtərəm qardaşlar, Ramazan ayının fəzilətinə gəldikdə və yaxud da oruç tutmağın fəzilətinə gəldikdə hədsiz, hüdudsuz oruç tutmağın savabı var. Bunun həddi yoxdur və İslam dinində yeganə ibadətdir ki, Allah Taala onun mükafatına hədd və hudud qoymamışdır. Ümumiyyətlə, oruç tutmaq Allahın ən çox sevdiyi ibadətlərdəndir. Oruç tutmaq Allahın ən çox sevdiyi ibadətlərdəndir və xüsusən də oruç elə bir ibadətdir ki, insan ömrünü oruç tuta bilər və ən daima ən çox oruç tutanlardan ola bilər, ola bilsin ki, heç kəs bunu kəşf etməyə və ixlası çox gərəkdirən və ixlasla olunmağa, yəni ki, qabiliyyəti olan və mümkünniyyəti olan ibadətlərdəndir. Ən böyük fəzilətlərindən, möhtərəm qardaşlar, oruç tutmağın, oruç tutmaq bütün peyğəmbərlərin ümmətlərinə əmr etdiyi ibadətlərdəndir. Bütün peyğəmbərlər öz ümmətlərinə Allah rızası üçün oruç tutmağı deyiblər və onları Allah rızası üçün oruç tutmağa çağırıblar. Allah Teala necə ki Qur'an-ı Kerimdə buyurur: "Ya eyyuhellezine amanu, ey iman gətirənlər, kutiba aleykumus siyam, sizə oruç tutmaq vacib oldu, kema kutiba alellezine min qablikum, necə ki sizdən öncəki ümmətlərə oruç tutmaq vacib idi, la'allakum tattaqun, bəlkə Allahdan qorxasınız." Həmçinin möhtərəm qardaşlar, oruç tutmağın fəzilətinə dair dəlillər kitabdan və sünnədən və əsərlərdən təddindən artıq çoxdur. Və həmçinin fəzilətindən oruç tutmağın, oruç tutmaq insanın günahlardan təmizlənməsinə səbəb olur. Oruç tutmaq insanı pakilaşdırır. Oruç tutmaq insanı necə ki su paltarı kirdən gedizdirir, eləcə də oruç tutmaq insanı günahlardan təmizləyir. Əbu Hüreyranın hədisində gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Mən sama Ramadana imanən və ihtisabən ğufirə ləhu mə təqaddəmə min zəmbi." Kim Ramazan ayının orucunu Allah vacib etdi deyə, Allahın əmridir deyə tutarsa və tutduğu bu orucun mükafatını və əcrini ahirətdə Allahdan umarsa, Allah onun bütün keçmiş günahlarını bağışlayar. Baxın, əziz qardaşlarım, nə qədər əzəmətli, nə qədər şərəfli, nə qədər şanı şöhrəti uca olan bir ayın içindəyik. Möminlər üçün günahlarından təmizlənmək üçün bu böyük bir fürsət kəsb eləyir. Hədisin əvvəlinə bir də qaydaq, möhtərəm qardaşlar, çünki möminlər üçün böyük faydalar var bu hədisdə. Rasulullah sallallahu aleyhi ve sellem buyurur: "Mən sama Ramazana imanən." Kim Ramazanı imanla tutarsa, Ramazan ayının orucunu imanla tutarsa, yəni Allah bunu vacib etdi deyə Allahın əmrini yerinə yetirərək tutarsa, amma kim riyakarlıq üçün tutarsa, kim arıqlamaq üçün tutarsa, kim xəstəliklərdən şəfa tapmaq üçün tutarsa, kim dieta üçün tutarsa və yaxud da kiminsə yanında hörmət qazansın deyə tutarsa, o tutduğu orucu Allah qəbul etməz. Çünki bütün əməllərin birinci şərti nədir? Allah rızası üçün olmalıdır əməllər. Əgər hər hansı bir əməldə Allahdan qeyrisinin rızası umularsa, güdülərsə, istənilərsə, Allah o əməli kəsinliklə qəbul etməz, hətta ən böyük əməllərdən olsa belə. Ona görə qardaşlar, hər bir mömin bu ibadəti əda etməzdən öncə bilməlidir ki, bu Allahın vacib etdiyi bir ibadətdir və sən də ona görə bu orucu tutursan. Elm əhli deyir ki, bir insan əməllərində riyakarlıqdan qorunmaq istəyirsə, dörd şeyə fikir verməlidir. Birincisi, əməl etməzdən qabaq əməl haqqında elm olmalıdır. Hər hansı bir əməl etməzdən qabaq onun haqqında məlumatın olmalıdır. İkincisi, başlancığında niyyət lazımdır ki, sən bu əməli nəyə görə edirsən. Ortasında səbir lazımdır.
Çünkü insanların çoxusu var ki, başlangıçta həvəsiyle başlayır, ama ortasında ise yorulur ve əməli tərk edir. Əməlin ortasında səbir lazımdır, sonunda ise ixlas lazımdır. Ona göre möhtərəm kardeşler, elm olmadan olunan əməl, niyet olmadan olunan əməl, səbir olunmadan olunan əməl, təbii ki, ixlasla olması mümkün deyil. Ona göre başlangıç olarak bir əmələ girmek en önemlisi bu değil. En önemlisi birincisidir. Elmin olması, savadın olması, əməli tərk olunan elm. Elm salimdir möhtərəm kardeşler. Ola bilsin bir insan Kur'an'ı əzbər bilir. Ola bilsin bir insan minlərlə hədis bilir. Ola bilsin bir insan halal haramları bilir ama əməl etmir. Bu insanda elm sayılmır. Bu insanda sadece mərifət, necə ki jurnalistler, gazet yazanlar bu mərifətə malikdirlər. Lakin onlar elm əhli deyirlər, elm sahibləri deyirlər. Həqiqi elm, Şeyh İslam İbn Teymiyyə rahimahullah deyir ki, Allah qorxusunu qazandıran, salih əməlləri gətirən və səni pis əməllərdən çəkindirən elmdir. Elm İslam istilahında budur möhtərəm qardaşlar. Ona görə hər bir əməli Allah rızası üçün qorumaq istəyirsənsə, etdiyin bu əməl Allah qatında qəbul olmağını istəyirsənsə, birinci elm öyrənməyin lazımdır. Etdiyin əməlin əhkamlarını bəri başdan bilməyin lazımdır. İkincisi niyyət etməlisən, qəlbdə olur niyyət. Üçüncüsü ortasında səbir, dördüncüsü isə axırında ixlas lazımdır. Möhtərəm qardaşlar, hədisin əvvəlində Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, kim Ramazanı Allah rızası üçün imanla tutarsa və ihtisabla tutarsa, yəni əcrini ahirətdə Allahdan umaraq. Bir insan oruç tutanda, onun müqabilində sağalmağını rica edərsə, arıqlamağını rica edərsə və yaxud da ahirətdən desə ki, mən pay istəmirəm, mane verilirsə dünyada verilsin, o insanın tutduğu oruç qabul deyil. O insana qalan sadəcə acılıq və susuzluqdur. Çünki əsl Allah qatında fayda verən oruç, Allah vacibdir deyə tutulan və əcrini ahirətdə umulan, əcri ahirətdə umulan və savabı ahirətdə umulan oruçdur. Kim belə bu iki şərtlə oruç tutarsa, hədisin axırında gəldiyi kimi Allah Taala onun keçmiş günahlarını bağışlayar. Həmçinin oruç tutmağın fəzilətlərindən möhtərəm qardaşlar, yeganə ibadətdir ki, İslam dinində Allah bunun əcrinə, mükafatına hədd və hudud qoymamışdır. Hədisdə gəlmişdir, Rasulullah sallallahu aleyhi və səlləm buyurur, Allah Taala belə dedi, hədis-i qudsidir. Rasulullah sallallahu aleyhi və səlləm deyir ki, Allah Taala belə dedi, Kullu əməli bini ədəmə ləhu illə siyam. فَإِنَّهُ لِي وَأَنَا أَجْزِي بِهِ Hədisi Əbu Hureyra rivayet edib və İmam Buxari və Müslimdə hədisi təxric eləmişdir möhtərəm qardaşlar. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, Allah Taala belə dedi, Adəm övladının bütün əməlləri onun üçündür. Bütün əməllərin mükafatı sənin üçündür. Bütün əməllərin xeyri sənə qayıdır. Yəni, əsas əməllərində sən mənfətlənirsən. Allah Taala deyir ki, orucdan başqa. Oruc mənim üçündür, onu tutanların mükafatını da mən saysız verəcəm, deyir Allah Taala. Çox əməllərin, qardaşlar, savabının miqdarı məlumdur. Kim bu əməl edərsə, bu qədər savab qazanır. Kim bu əməli edərsə, bu qədər savab qazanır. Kim bu günahı tərk edərsə, bu qədər savab qazanır. Amma necə ki hədisdə gəlmişdir, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, etdiyiniz, başqa bir rivayətdə, etdiyiniz hər əməlin mükafatını Allah 10 qatıyla verəcək. Bir savab edəcəksən, Allah onu 10 qatına çevirəcək. Və ta 700 mislinə qədər, 700 mislinə, yəni bir dirhəm, bir manat Allah üçün versən, Allah onun 10 manat vermiş kimsənin savabını yazacaq. Ta 700 manat vermiş kimyə qədər. Deyir, amma oruç ondan daha da yüksək olacaq. Çünki Allah onu nə 10, nə 700, nə 7000, nə də 7 milyon olaraq, nə də 7 milyard olaraq, nə də 7 silyard olaraq ədədsiz qoyub Allah Taala. Onun mükafatını ancaq Allah bilir böyüklüyünü. Hətta möhtərəm qardaşlar, Allah Taala cənnətin qapılarının birinin adını Reyyan qoyub. Reyyan, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, o qapıdan ancaq oruç tutanlar girəcək.
Ve oruç tutanlardan başka hiç kes girmeyecek. Oruç tutanlar o kapıdan dahil olduktan sonra o kapı kapanacak. Oruç tutmak mühterem kardeşler, mükafatının esas bol olmasını getirip çıkardan oruç tutmak səbri tələb edir. Dediğimiz kimi, tək ac, susuz durmaqdan ibarət deyil. Dilini haramdan qorumalısan. Ağzından çıxan hər kəlməyə diqqət etməlisən. Dinlədiyin, qulaq astığın hər şeyə fikir verməlisən. Və eyni zamanda kime baxırsan, nəyə baxırsan, hara baxırsan, əlinlə nə işlər görürsən, ayağınla hara gedirsən, hamısını nəzarətə alman lazımdır. Hamısını öz idarəmə, idarə etməyin lazımdır. Və eyni zamanda həm yeməyi tərk eləməlisən, həm də içməyi tərk eləməlisən, həm də şəhvəti tərk eləməlisən. Bugünkü gündə möhtərəm qardaşlar, yay ayının tam ortasındayıq. 16-17 saat arası bir müsəlman ac və susuz və haramlardan çəkinməsi lazımdır. Buna ən böyük gərəkdirən şey səbirdir. Allah Teala Qur'an-ı Kerimdə Zumar surəsinin 10-cu ayəsində buyurur: "İnnəmə yuvaffas sabirinə əcrahum bi qeyri hisab." Səbredənlərin əcri qiyamət günü hesabsız şəkildə veriləcək. Ona görə möhtərəm qardaşlar, bu baxımdan da orucu tutmaq səbir gərəkir deyə onun əcri də hədsiz, qudursuz olacaq. Həmçinin möhtərəm qardaşlar, oruç tutmağın fəzilətlərindən oruç tutmaq, insanın tutduğu oruç onunla cəhənnəm arasında bir manedir. Rasulullah sallallahu aleyhi ve sellem buyurur, Cabir ibn Abdillah radiyallahu anhumanın rivayet ettiği hadiste "Es-siyamu cunnetun yestecinnu bihal abdu yevmel kıyama." Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, hadis-i İmam Ahmed ibn Hanbel rivayet ediyor. Oruç tutmak Müslüman için kalkandır. Onunla kıyamet günü cehennem odundan korunacak. Yani sen tuttuğun oruç senin için bir mane olacak, bir divar olacak, bir kalkan olacak, cehennem oduyla senin aranda olacak, seni cehennem odundan koruyacak. Ona göre mühterem kardeşler, bu ayın gelişinin qədrini, qiymətini, əzəmətini bilməmiz lazımdır. Lovğalıqla, boş-boş sözlər danışmaqla, yollarda, küçələrdə, televizorların qabağında orada-burada vaxtı keçirməklə deyil, bu ayın həqiqi səmərəsindən, həqiqi faydalarından qazanmaq lazımdır və ayın faydalarını istismar etməmiz lazımdır. Allah Taala'dan diləyirəm ki, bizə eşidib faydalardan etsin. Mübarək Ramazan ayını ixlasla və ehtisabla orucunu tutanlardan etsin. Bizləri səbirli qullarından etsin. Allah Taala'dan diləyirəm ki, dillərimizi haramdan, gözlərimizi haramdan, qulaqlarımızı haramdan, əllərimizi və ayaqlarımızı və bütün üzvlərimizi haramdan qorusun. Allahu ma tesmaun. Və astəğfirullah əzim li və lekum və lisairil muslimin min kulli zəm. Fəstəğfiruhu innəhu huval gafurur rahim. الحمد لله رب العالمين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد محترم قردشلار رمضان ayını kimler istismar etmezse رمضان ayının gelişiyle özlerini ıslah etmek için kimler çalışmazsa əsl bu dünyada uduzan insanlar olardır. Kimler Ramazanın gelişinden istifade ederse, kimler Ramazanın gelişini istismar ederse, Ramazanın geliş məqsədinde olan, hedeflerinde olan esas temelleri yerine getirirse, əsl dünyada nicata, dünyada kurtuluşa ve ahirette ise nicat tapanlar onlar olar. Möhterem kardeşler, elm ehli deyir ki, Ramazan ayı nefs terbiyesi için bir medresedir. Ramazan ayı nefs terbiyesi için bir medresedir. Eğer bir insan gıybete düşer olupsa Ramazan ayı onun için fırsattır ki dilini gıybetten korusun. Eğer bir insan nemmamlıkla ara vurmak maksadıyla söz gezdirmek hastalığına düşer olupsa Ramazan ayı bir fırsattır ki bu hastalığını terk etsin, tövbe etsin. Eğer bir insan yalan danışmakla, iftira ve böhtan atmakla bu hastalığa düşer olupsa
Ramazan ayı fürsətdir ki, bu insan günahından tövbə etsin və dilini islah eləsin. Əgər bir insan harama baxmaq xəstəliyindən ibtila olubsa, Ramazan ayı onun üçün fürsətdir ki, tövbə etsin və gözünü haramdan qorusun. Eləcə də ibadətlərdə səhlənkarlıq eləyənlər, namazları, cəmaat namazları, məscid ola-ola gəlməyənlər, evlərində yatmağı daha tərcih edənlər, cəmi əzən eşidə-eşidə, döşəkdə sağa-sola çevrilərək, şirin yuxuya dadanlar, bu insanlar üçün fürsətdir ki, gəlib ibadət etsinlər, cəmaat namazını qılmağı alışsınlar. O kəslər ki, möhtərəm qardaşlar, pis-pis əməllərdən çəkinə bilmirlər və pis-pis hərəkətlərdən çəkinə bilmirlər. Ramazan ayı onlar üçün böyük fürsətdir ki, bu əməllərini tərk eləsinlər. Siqaret çəkənlər, Ramazan ayı fürsətdir ki, siqaret çəkməyi tərk eləsinlər. Eləcə də başqa münkər işin arxasında olan insanlar, kimlər Ramazan ayında nəfs islahı üçün hər hansı bir çatışmamazlığını Ramazan ayında düzəltmirsə, o insan Ramazandan sonraki aylarda heç düzəlməyəcək möhtərəm qardaşlar. Quran oxuya bilməyən qardaşlarımız, sizlər üçün böyük bir fürsətdir ki, Ramazan ayını səmərəli keçirəsiniz. Allahın hansı ki bu ayda nazil edib Quran-ı Kerimi qapanasınız, Allahın kitabını oxumağa çalışasınız və bilin ki, Allahın kitabını oxumağınızla olacaq cənnətdə olan məqamınız. Möhtərəm qardaşlar, Rasulullah sallallahu aleyhi ve sellem buyurur, İdə cəə Ramazanu futtihəd əbvəbul cənnə və gulliqat əbvəbul nar və suffidatı şəyatin. Ramazan ayı daxil olduqda Allah cənnətin qapılarını açar, cəhənnəmin qapılarını bağlayar və şeytanları zəncirlə buxovlayar. Bu ayda şeytanlar buxovludur, möhtərəm qardaşlar. Başqa vaxtı etdiklərini bu ayda edə bilmirlər. Başqa vaxtı necə insanları azdırırlar, bu ayda azdıra bilmirlər. Şeytan bağlıykən, nəfs vəsvəsəsi azkən, şeytanların sənə qurduğu hilələri və torları yoxkən, sən bu aydan istifadə elə. Əgər Ramazan ayı gəldi, keçdisə, sən yenə qeybət etməkdə, nəmmamlıq etməkdə, söyün söyməkdə, oğurluq etməkdə, harama baxmaqda, siqaret çəkməkdə, cəmaat namazına gəlməməkdə israrlısansa, sənə başqa aylarda, başqa vaxtları bu şeyləri etməyin, bu şeyləri tərk etməyin, qadağanları tərk etməyin və əmrlərini yerinə etməyin heç vaxt nəsib olmayacaq. Möhtərəm qardaşlar, ən önəmlisi olan bunları etməsi üçün bir müsəlmanın hər gün başında, həm gün ortasında, həm günün sonunda nəfsini hesaba çəkməsidir. Qabağına qoymasıdır ki, görəsən mən artıram, yoxsa həminki vəziyyətindəyəm, yoxsa azalıram. Sələflərdən biri deyir ki, hər hansı bir müsəlman olursa olsun, əgər artmırsa, o müsəlman geri gedir. Rasulullah sallallahu aleyhi ve sellem buyurur, Allahümmə inni əudu bikə minəl havri ba'dəl kavr. Ey Allahım, sənə sığınıram, dinimdə ileri getdikdən sonra geriyə qayıtmaqdan. Əgər sən, ey müsəlman, bir gün dilimi qoruyan, gözümü qoruyan, əlimi ayağını haramdan qoruyan müsəlman idinsə, bugün qoruya bilmirsənsə, sən böyük müsibətə düşür olmuşsan. Əgər sən bir gün cəmaat namazını gəlib 5 vaxt bərabər qılırdınsa insanlarla və elm məclislərində iştirak edirdinsə, dəvətlə məşğul olurdunsa, Quran oxuyurdunsa, salih əməllərlə məşğul idinsa, bugün onu etməkdən məhrum olmuşsansa, sən bil, əsl ziyana uğrayanlardansan, əsl Allahın nifrətinə düşər olanlardansan və əsl Rasulullahın sığındığı şeyə düşər olmuşlardansan. Allah Taala'dan dilərəm ki, qəlblərimizi islah eləsin. Allah Taala'dan dilərəm ki, bizləri ibadətdə möhkəm eləsin. Sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Allah Taala'dan dilərəm ki, əməllərini, əmrlərini yerinə yetirməmiz üçün bizlərə yardım eləsin. Qadağanlarından çəkinməmiz üçün bizlərə kömək eləsin. Bilmədiklərimizi öyrətsin və bildiklərimizi əməl etmək nəsib eləsin. Allah Taala'dan dilərəm ki, bütün tutduğumuz orucları, qıldığımız namazları qəbul eləsin. Ramazan ayında əsl mənfəəti qazanmaq üçün, Ramazan ayının gəlişində olan hədəfləri yerinə yetirməmiz üçün Allah Taala bizlərə yardım olsun. Amin. Allah Taala'dan gözəl adlarıyla, uca sifətləriylə diləyirəm ki, o yerdəki müsəlmanlar əzab əziyyət çəkir, Allah onlara kömək olsun. Amin. Allah Taala'dan diləyirəm ki, o yerdəki müsəlmanlar acdılar, Allah Taala onların qarınlarını doydursun. Amin. O yerdəki müsəlmanlar paltarsızdılar, Allah onların əyinlərini geyindirsin. Amin. Borcu olan müsəlmanlara borclarını əda etmək üçün Allah Taala yardım etsin. Amin. Allah Taala'dan diləyirəm ki, bütün möminlərin və möminiyyətlərin namuslarını, izlərini, şərəflərini qorusun. Amin. Allah Taala'dan diləyirəm ki,
Suriyada yaşayan Müslümanlara çıkış yolu için, kurtuluşa varmakları için, huzur dolu bir hayat yaşamaları için Allah onlara yardım eylesin. Amin. Onları yaralarına, yaralı olanlara şifa versin. Esirde olanlara Allah esirlikten hilas eylesin. Amin. Allah Teala onların canlarını, mallarını, kanlarını kafir kavminden hilas eylesin. Amin. Ey iman getirenler! Cümə günü namaza çağrılanda Allahı yad etməyə tələsin və ticarəti dayandırın. Bilsəniz, bu sizin üçün nə qədər xeyirlidir. Namaz başa çatdıqdan sonra yer üzünə dağılıb Allahın lütfünü axtarın və Allahı çox zikr edin ki, bəlkə nicat tapasınız. Onlar ticarət və ya əyləncə gördükləri zaman dağılışıb ona tərəf qaçdılar və səni minbərdə ayaq üstə olduğun halda tərk etdilər. De ki, Allah yanında qazanacağınız savab əyləncədən də, ticarətdən də xeyirlidir. Allah ən yaxşı ruzi verəndir.